Vurğuladınız ki, İran tərəfinə qarşı, yəni Ukraynanın səsləndirdiyi bu təklif reallaşa da bilər, bu məsələnin ardı gələ də bilər və sanksiyalar da onsuz da tətbiq edilir. Molla rejimi əlbəttə ki, bunu inanmıram ki, proqnoz etməsin, hesablaya bilər, hesabına qata bilər də. Amma yəni, belə olduğu təqdirdə bütün bu riskə rəğmən İranın Molla rejiminin, daha doğrusu Rusiya dəstək verməsinin yəqin ki, müəyyən bir qarşılığı da var idi. Nəyə əsasən bu riskə getdi o? Təbii ki, qərb mətbuatında da bu müzakirə olunub, sızdırılıb. Belə ki, Rusiya İrana 4 üstəgəl nəsil qırıcı təyyarələri verib, Su-27 təyyarələri verib. Bundan əlavə Rusiyanın arsenalında olan və İrana da maraqlı olan digər silahlar da verilib İrana. Təbii ki, İranın hal-hazırda ordusu mövcud deyil. İran ordusu məhz İslam ordusu keşikçiləridir, İslam inqilabı keşikçiləridir. Və onların da məqsədləri aydındır. Onların məqsədləri şovinist məqsədlərdir, onların məqsədləri ekstremist məqsədlərdir, onların məqsədləri bütün qonşu dövlətlərdə nifaq yaratmaqdır. Belə ki, Suriyada onların proksiləri var, Livanda onların proksiləri var. Bildiyimiz qədər ilə Azərbaycan Daxili İşlər Nazirliyi də onların Azərbaycandakı, necə deyim, qruplaşmalarına qarşı da əməliyyatlar həyata keçirib. Və bunların əsas məqsədi bundan ibarət ki, qonşu da özlərinin vəziyyəti pis olmaqlarına yanaşır, qonşu dövlətlərdə də qeyri-stabilliyi artırmaqdır və İsrail dövlətinə qarşı təhdidlərdir. Yəni, bu dövlət, İran dövləti artıq ekstremizm yolunu seçib və bu açıq-aşkardır və onun da müttəfiqi Rusiyadır.